بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. فإن خير الكلام كلام الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أما بعد، أعزائي qardaşlarım, həmişə olduğu kimi hamınıza, eləcə də özümə Allahdan qorxmağı nəsihət edirəm. Bu gün biz sizə qəflət barədə danışacağıq. Qəflət ərəbcə qafələ feilindən götürülmüş isimdir. Lüğətdə qafillik, cəhalət, avamlıq, səhlənkarlıq kimi mənaları ifadə edir. İstilahi mənada qəflət deyildikdə isə nəfsin istəyinə uymaq, vaxtı günah işlər görməklə keçirmək, haqdan üz çevirmək qəsd edilir. Bu bir qəlb xəstəliyidir və bu xəstəliyə tutulanların sayı olduqca çoxdur. Quranda xəbər verildiyi kimi: وَإِنَّ كَثِيرًا مِنَ النَّاسِ عَنْ آيَاتِنَا لَغَافِلُونَ Əyyətən də insanların çoxu ayələrimizdən qafildir. Bu xəstəliyə tutulan insanları çox pis aqibət gözləyir. Gəlin, bu xəstəlik nəticəsində üz verən müsibətləri bir-bir sadalayaq. Birincisi, qəflət insanı məhv edir. Necə ki, Fironu və onun tərəfdarlarını məhv etmişdir. Əl-Əraf surəsinin 136-cı ayəsində onların pis aqibəti barədə deyilir. Ayələrimizi inkar edib onlardan qafil olduqlarına görə, biz o tayfadan intiqam alaraq onları dənizdə qərq etdik. İkincisi, qəflət qəlbin möhürlənməsinə və tamamilə kör olmasına səbəbdir. Bu xüsusda Əl-Əraf surəsinin 179-cu ayəsində deyilir: Biz cəhənnəm üçün bir çox cinlər və insanlar yaratdıq. Onların qəlbləri var, onunla anlamazlar. Gözləri var, onunla görməzlər. Qulaqları var, onunla eşitməzlər. Onlar heyvan kimidirlər. Hətta daha çox azğınlıqdadırlar. Qafil olanlar da məhz onlardır. Üçüncüsü, qəflət insanı Allahın dəlillərini inkar etməyə vadar edir. Əl-Əraf surəsinin 146-cı ayəsində deyilir: Haqsız olaraq yer üzündə təkəbbürlük göstərənləri ailələrimizdən uzaqlaşdıracağım. Onlar möcüzələrin hamısını görsələr belə onlara inanmazlar. Onlar doğru yolu görsələr, oraya yönəlməz, azğınlıq yolunu görsələr, onu özlərinə yol seçərlər. Bu ona görədir ki, onlar ayələrimizi inkar edir və onlara məhəl qoymurdular. Dördüncüsü, qəflət insanı Allahı yad etməkdən uzaqlaşdırır. Əl-Əraf surəsinin 205-ci ayəsində deyilir: Səhər axşam ürəyində yalvararaq və qorxaraq səsini qaldırmadan Rəbbini yad et və qafillərdən olma. Beşincisi, qafillik cəhənnəm əhlinin sifətlərindəndir. Bu xüsusda da Yunus surəsinin 7-ci və 8-ci ayələrində deyilir: Şübhəsiz ki, bizimlə qarşılaşacaqlarına ümid etməyənlərin, dünya həyatından razı qalıb onunla rahatlıq tapanların və ayələrimizdən qafil olanların
məhz onların qazandıqları günahlara görə gedəcəkləri yer cəhənnəm odudur. Altıncısı, qəflət insanın üzünə xeyir qapılarını bağlayıb, şər qapılarını açar. Bu xüsusda Ən-Nəhl surəsinin 106-cı ayəsindən 109-cu ayəsinə də belə xəbər verilir. Qəlbi imanla sabit qaldığı halda haqqı danmağa məcbur edilən kəslər istisna olmaqla, kim iman gətirdikdən sonra Allahı inkar etsə və qəlbini küfr açsa, Allahın qəzəbinə düşər olar. Onlar üçün böyük bir əzab vardır. O, ona görədir ki, onlar dünya həyatını axirətdən üstün tuturlar. Həm də Allah kafirləri doğru yola yönətmir. Onlar o kəslərdir ki, Allah onların qəlbinə, qulaqlarına və gözlərinə möhür vurmuşdur. Onlar əsl qafillərdir. Heç şübhəsiz ki, ziyana uğrayanlar da onlardır. Yedincisi, qəflət insanı nəfsinin istəklərinə uyub, səmərəsiz işlərlə məşğul olmağa təhrik edir. Bu xüsusda Uca Allah Əl-Kəhf surəsinin 28-ci ayəsində buyurur, səhər və axşam çağı Rəbbinin üzünü diləyərək, ona dua edənlərlə birlikdə özünü səbirli apar. Dünyanın bərbəzəyini istəyərək nəzərlərini yoxsullardan çevirmə. Qəlbini bizi anmaqdan xəbərsiz etdiyimiz, nəfsinin istəklərinə uyan və işləri səmərəsiz olan bir kimsəyə itaət etmə. 8-cisi, qafil insanlar qiyamət günü çox peşman olacaqlar. Uca Allah Məryəm surəsinin 39-cu ayəsində öz peyğəmbərinə sallallahu aleyhi və səlləmə belə buyurur. Sən onları işin bitmiş olacağı peşmançılıq günü ilə qorxud. İndi onlar hələ qəflətdədirlər və iman gətirmirlər. Həmçinin Buxari və Müslimin səhihlərində İbn Ömər radiyallahu anhümədən rəvayət edilmiş hədistə Peyğəmbər sallallahu aleyhi və sələm demişdir. Cənnət əhli cənnətə, cəhənnəm əhli də cəhənnəmə yerləşdikdən sonra ölüm qoç şəklində cənnətlə cəhənnəmin arasına gətirilib boğazlanacaq. Sonra carçı, ey cənnət əhli, artıq ölüm yoxdur. Ey cəhənnəm əhli, artıq ölüm yoxdur, deyəcək. Bu xəbər cənnət əhlinin sevinci üstə sevinc artıracaq, cəhənnəm əhlinin də kədəri üstə kədər gətirəcək. 9-cusu, qəflət insana öləcəyini və tezliklə sorğu suala çəkiləcəyini unutturur. Əl-Ənbiya surəsinin 1-ci, 2-ci və 3-cü aylarında deyilir. İnsanların hesaba çəkiləcəkləri gün yaxınlaşdı, amma onlar hələ də qəflət içində imandan üz çevirirlər. Onlara öz Rəbbindən istənilən bir yeni xəbərdarlıq gəldikdə, ona istehza edərək, qəlbləri qəflət içində qaldığı halda qulaq asmazlar. 10-cusu, qafil insanlar qiyamət günü həqiqəti anlayacaq, lakin artıq gec olacaq. Bu haqda da Əl-Ənbiya surəsinin 96, 97 və 98-ci aylarında belə xəbər verilir. Yəcüc və Məcüc səddi açıldığı və onlar təpələrdən axışıb gəldikləri zaman haqq olan vədimiz yaxınlaşdıqda kafirlərin gözləri dərhal bərələcək və onlar deyəcəklər, vay halımıza, biz bundan qafil idik. Ey kafirlər, siz və Allahdan başqa tapındıqlarınız cəhənnəm odunusunuz. Siz mütləq ora girəcəksiniz. Qəflətin özünə məxsus əlamətləri var. Kim özünün qafil olub olmadığını bilmək istəyirsə, baxsın, əgər bu əlamətlər onda varsa, demək o, qafillərdəndir. Biz o əlamətlərdən bir neçəsini sadalayacağıq. Birincisi,
ibadətdə və itaətdə tənbəllik etməkdir. Bu alamət həm də nifaq əlamətidir. Ən-Nisa surəsinin 142-ci ayəsində deyilir ki, həqiqətən, münafiqlər Allahı aldatmağa çalışırlar. Halbuki Allah onları aldadır. Onlar namaza durarkən könülsüz qalxar, özlərini cəmaata göstərər və Allahı olduqca az yad edərlər. İkinci əlamət, haram buyurulan əməlləri kiçik günah hesab etməkdir. İbn Məsud radiyallahu anh deyir ki, mömin adam günah gördükdə düşünür ki, sanki bir dağın altında durub və bu dağ az qala onun başına uçsun. Fasiq adam isə günah gördükdə elə bilir ki, burnunun üstünə bir milçək qonub, əli ilə belə edəcək, milçək uçub gedəcək. Üçüncü alamət, günah etməyə öyrəşmək və onu sevməkdir. Bu xüsusda da Peyğəmbər sallallahu aleyhi və səlləm demişdi, həsir tədriclə adamın böyrünə iz buraxdığı kimi, fitnələr də qəlblərdə iz buraxır. Hansı qəlbə bu fitnələr bir dəfəlik daxil edilərsə, o qəlbə qara ləkə düşər. Hansı qəlb də bunları rədd edərsə, onda ağ ləkə əmələ gələr. İki qəlb kimi olar. Biri ağ appaq hamar qayaya bənzər. Göylər və yer durduqsa belə qəlbə heç bir fitnə zərər verə bilməz. Digəri isə qırmızımtıl qara rəngli, tərsinə qoyulmuş kuzəyə bənzər. Bu qəlb özünə sevdirilmiş istəklərdən başqa heç bir yaxşılığa əhəmiyyət verməz və heç bir günahı inkar etməz. Dördüncü əlamət vaxtı səmərəsiz keçirməkdir. Biləsiniz, qardaşlar, vaxt böyük nemətdir. Yalnız qafil insan onu boşuna keçirər. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. İki nemət vardır ki, insanların çoxu onları layiqincə qiymətləndirmir. Bunlar sağlamlıq və boş vaxtdır. Yenə bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Beş şey gələnə dək beş şeydən istifadə et, ölənə dək həyatından, xəstələnənə dək sağlamlığından, məşğul olana dək boş vaxtından, qocalana dək cavanlığından və bir də kasıblayana dək var dövlətindən. Peyğəmbər sallallahu aleyhi və sələm demək istəyir ki, qafil olma, hər bir fürsətdən yararlan. Qardaşlar, qəflətə düşməyin səbəbləri var. Bu səbəbləri bilmək lazımdır ki, onlardan uzaq olaq. Birincisi, cəhalətdir. Yəni, Allahı və onun dinini tanımamaq. Bu xüsusda Uca Allah Əz-Zumər surəsinin 9-cu ayəsində buyurur, de, heç bilənlərlə bilməyənlər eyni ola bilərmi? Bundan ancaq ağıl sahibləri düşünüb ibrət alırlar. Qəflətə düşməyin ikinci səbəbi günah işlər görməkdir. Bu xüsusda da Əl-Mutaffifin surəsinin 14-cü ayəsində deyilir, xeyr, onların qəlbini qazandıqları günahlar qaplamışdır. Qəflətə düşməyin üçüncü səbəbi nəfsin istəklərinə uymaqdır. İmam Buxari və Müslimin nəql etdiyi hədisdə Əbu Vaqid el-Leysi radiyallahu anh rivayət edir ki, bir gün üç nəfər Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəldi. İkisi Peyğəmbər sallallahu aleyhi və sələmin yanında qaldı, biri isə çıxıb getdi. Bu iki nəfərdən biri Peyğəmbər sallallahu aleyhi və sələmin yanında dövrə vurub oturmuş, cəmaatın arasında boş yer görüb orada eləşdi. O birisi də onların arxa tərəfində eləşdi. Peyğəmbər sallallahu aleyhi və səlləm söhbətini bitirdikdən sonra dedi, bu üç nəfər barədə sizə xəbər verimi? Onlardan biri Allaha sığındı. Allah da ona sığınacaq verdi. Digəri utandı. Allah da ondan utandı. Üçüncüsünə gəldikdə isə o
üz döndərdi. Allah da ondan üz döndərdi. Rasulullah sallallahu aleyhi ve sellem demək istəyir ki, cəmaatın arasında oturan kimsəyə Allah sığınacaq verdi. Arxada oturandan həya etdi, üçüncüsündən isə üz çevirdi. Qəflətə düşməyin dördüncü səbəbi qafil insanlarla dostluq etməkdir. Bu xüsusda Əl-Furqan surəsinin 27, 28 və 29-cu ayələrində deyilir. Qiyamət günü zalim kimsə barmaqlarını dişləyərək deyəcək, kaş mən Peyğəmbərin yolunu tutub gedəydim. Vay halıma, kaş filan kəslə dost olmayaydım. Çünki zikr mənə çatdıqdan sonra o məni ondan uzaqlaşdırdı. Həqiqətən şeytan insanı tənha qoyub qaçandır. Həmçinin Əz-Zuxruf surəsinin 67-ci ayəsində də deyilir, qiyamət günü dostlar bir-birinə düşmən kəsiləcək, yalnız müttəqilərdən başqa. Hədisdə də Peyğəmbər s.ə.v bu xüsusda belə buyurmuşdur. Yaxşı dostla pis dostun məsəli ətir satanla körük vuranın məsəlinə bənziyir. Ətir satana gəlincə, ya o sənə ətir bağışlar, ya sən ondan ətir alarsan, ya da ondan gözəl, iyi gəldiyini hiss edərsən. Körük vurana gəldikdə isə, ya o sənin paltarını yandırar, ya da ondan pis, iyi gəldiyini hiss edərsən. Digər hədisdə də o demişdir, kişi dostunun yolundadır, elə isə diqqət edin, görün kiminlə dostluq edirsiniz. Yenə bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir, yalnız mümin adamla dostluq et, yeməyini də qoy yalnız Allahdan qorxan adamları yesin. Qəflətə düşməyin 5-ci səbəbi cümə namazına getməməkdir. İmam Müslimin rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir, müsəlmanlar ya cümə namazını buraxmağa son qoyacaqlar, ya da Allah onların qəlbinə mühür vuracaq və bundan sonra onlar qafillərdən olacaqlar. Digər bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir, hər kim səhlənkarlıq edib 3 cümə namazını buraxarsa, Allah onun qəlbini möhürləyər. Qəflətə düşməyin 6-cı səbəbi, imkan olduğu təqdirdə cəmaat namazını tərk etməkdir. İbn-i Macənin Sünan əsərində rəvayət edilmiş səhih hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir, müsəlmanlar ya cəmaat namazını buraxmağa son qoyacaqlar, ya da Allah onların qəlbinə mühür vuracaq və bundan sonra onlar qafillərdən olacaqlar. Qəflətə düşməyin 7-ci səbəbi xam xəyallara dalmaqdır. Bu xüsusda Uca Allah Əl-Hicr surəsinin 3-cü ayəsində buyurur, qoy onlar bir müddət yeyib içsinlər, əylənsinlər və xam xəyallar onların başını qatsın. Tezliklə biləcəklər. Hədisdə də rəvayət edilir ki, İbn Məsud radiyallahu anh demişdir, bir dəfə Peyğəmbər sallallahu aleyhi və səlləm yerdə 4 bucaq cızdı. Sonra onun ortasından xaricinə doğru düz bir xət çəkdi. Daha sonra 4 bucağın içindəki həmin düz xəttə kimi qısa-qısa xətlər cızdı. Sonra dedi, bu insandır. Bu, onu əhatəsini almış əcəli, bu çölə çıxan xət onun arzuları, bu qısa xətlər isə qədərinə yazılmış müsibətlərdir. Əgər bu onu haqlamasa, o biri onu haqlayar. O biri onu haqlamasa, bu biri onu haqlayar. Yəni, insan arzularla yaşadığı bir vaxtda yaxın olan əcəli onu haqlaya bilər. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem demişdi, İnsan qocalsa da, onda olan 2 xüsusiyyət həmişə cavan qalır. Mal dövlətə və bir də yaşamağa hərislik. Qəflətə düşməyin 8-ci səbəbi çox gülməkdir. İmam Tirmizinin nəql etdiyi hədisdə rəvayət edilir ki, bir gün Rasulullah sallallahu aleyhi ve sellem sahabələrinə dedi, kim mən dediyim kəlmələri yadında saxlayıb, onu əməl edər və bu kəlmələri
onlara əməl edəcək kimsələrə öyrədər. Əbu Hüreyra radiyallahu anh dərhal ayağa qalxıb dedi, mən, ya Rasulullah. Onda Rasulullah sallallahu aleyhi ve sellem buyurdu, haramlardan uzaq dur, ən abid insanlardan olacaqsan. Allahın sənin qismətinə yazdığına razı qal, ən zəngin insanlardan olacaqsan. Qonşuna yaxşılıq et, mömin sayılacaqsan. Özün üçün istədiyini başqaları üçün də istə, müsəlman sayılacaqsan. Və bir də çox gülmə, çünki çox gülmək qəlbi öldürür. Qəflətə düşməyin 9-cu səbəbi boş-boş şeylər danışmaqdır. Bu xüsusda da Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Allahı zikr etməyə qoyub boş-boş danışıqlarla vaxtınızı keçirməyin. Çünki boş söhbətlər qəlbi sərtləşdirir. Qəlbi sərtləşmiş insanlar isə Allahdan ən uzaq olan kimsələrdir. Mövzumuza dair növbəti fəsil qəlbi müalicə etməyin yollarıdır. Birincisi elm öyrənməkdir. Yəni Allahı, onun peyğəmbərini sallallahu aleyhi və səlləmi və İslam dinini tanımaq. Bu xüsusda uca Allah buyurur: "Qul hal yastavu'llezina ya'lemun ve'llezina la ya'lemun? İnma yetezekkaru ulul albab." De, heç bilənlərlə bilməyənlər eyni ola bilərmi? Bundan ancaq ağıl sahibləri düşünüb ibrət alarlar. Həmsinin hədisdə Rasulullah sallallahu aleyhi ve sellem demişdi, Allahı zikr etmək, onun sevdiyi əməllər, ha belə elm öyrədən və elm öyrənən şəxs istisna olmaqla, dünya və onun üzərindəkilər lənətlənmişdir. Qəfləti müalicə etməyin ikinci yolu Allahı zikr etməkdir. Əl-Əraf surəsinin 205-ci ayəsində uca Allah buyurur, səhər axşam ürəyində yalvararaq və qorxaraq səsini qaldırmadan Rəbbini yad et və qafillərdən olma. Hədisdə də Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, Rəbbini zikr edən kimsə ilə onu zikr etməyən kimsənin misalı diri ilə ölünün misalına bənziyir. Yenə bir hədisdə rəvayət edilir ki, bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrinə dedi, sizə əməllərinizin ən xeyirlisi, Rəbbiniz yanında ən təmizi və dərəcələriniz arasında ən yüksək olanı, üstəlik sizin üçün qızıl və gümüş sədəqə verməkdən, ha belə düşməninizlə qarşı-qarşıya gəlib onların boynunu vurmaqdan daha xeyirli olanı barədə xəbər verinmi? Sahabələr, buyur ya Rasulullah deyə cavab verdikdə, Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, bu, uca Allahı zikr etməkdir. Qəflətdən qurtulmağın üçüncü yolu zikr məclislərində iştirak etməkdir. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Hər hansı bir cəmaat oturub Allahı zikr edərsə, mələklər öz qanadları ilə onları əhatəyə alar, rəhmət onları bürüyər, onların üzərinə sükunət nazil olar və Allah onları öz yanındakılarının arasında yad edər. Qəflətdən qurtulmağın dördüncü yolu Quran oxumaqdır. Bu xüsusda uca Allah buyurur, ey insanlar, Rəbbinizdən sizə bir öyüd nəsihət, köşklərdə olana bir şəfa, möminlərə doğru yol göstəricisi və mərhəmət gəlmişdir. Qəflətdən qurtulmağın beşinci yolu tövbə etmək və Allahdan bağışlanma diləməkdir. Bu xüsusda da uca Allah Ən-Nisa surəsinin 106-cı ayəsində buyurur. Rəbbinizdən bağışlanma diləyin, sonra ona tövbə edin. Həqiqətən Rəbbim rəhimlidir, sevəndir, həm də seviləndir. Həmçinin hədisdə Rasulullah sallallahu aleyhi ve sellem demişdir. Bir zaman iblis öz Rəbbinə, sənin izzətinə və cəlalına and olsun ki, Adəm övladının ruhu bədənində olduğu müddətcə mən onları haqq yoldan sapdıracağım demiş, Rəbbi də ona belə cavab vermişdi, İzzətimə və cəlalıma and olsun ki, onlar məndən bağışlama dilədiysə, mən onları bağışlayacağım. Qəflətdən qurtulmağın altıncı yolu, Allaha dua etməkdir.
Bu xüsusda Qafir surəsinin 60-cı ayəsində deyilir: Rəbbiniz buyurur, mənə dua edin, mən də sizin duanızı qəbul edim. Həqiqətən, mənə ibadət etməyə təkəbbürlük göstərənlər cəhənnəmə zəlil olaraq girəcəklər. Hədisdə də Peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurmuşdu: Əgər bir müsəlman günaha və ya qohumluq əlaqələrinin kəsilməsinə aid olmayan bir dua edərsə, Allah ona üç şeydən birini verər. Ya onun istədiyini ona bu dünyada verər, ya ona verəcəyini axirət gününə saxlayar, ya da onun mislində başına gələcək bir müsibəti ondan uzaq edər. Bunu eşidən Əbu Səid Əl-Xudri radiyallahu anh dedi: Ya Rasulullah, elə isə duaları çoxaldaq. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi: Allah daha çox əta edəndir. Qəflətdən qurtulmağın 7-ci yolu namazları cəmaatla birgə qılmaqdır. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir: Kim namazlarını cəmaatla birgə qılarsa, qafillərdən sayılmaz. Digər bir hədisdə Rasulullah sallallahu aleyhi ve sellem demişdir: Hər kim namazını vaxtlı vaxtında qılsa, qiyamət günü bu namaz onun üçün bir nur, onun lehinə bir dəlil və bir də onun nicat tapması üçün bir səbəb olacaq. Namazı qılmayan kimsənin isə nə bir nuru, nə bir dəlili, nə də ki nicat tapmaq üçün bir qurtuluş yolu olacaq. Beləsi, qiyamət günü Qarunla, Firavunla, Hamanla və Ubey ibn Xələf ilə bir yerdə həşr olunacaq. Qəflətdən qurtulmağın 8-ci yolu gecə namazını qılmaqdır. Bu xüsusda da Peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurmuşdu: Hər kim gecə namazında 10 ayə oxuyarsa, qafillərdən sayılmaz. 100 ayə oxuyarsa, itaətkarlardan hesab olunar. Və nəhayət, 1000 ayə oxuyarsa, olduqca çoxlu savab qazanır. Digər bir hədəsdə də rəvayət edilir ki, bir dəfə Cəbrail əleyhissalam Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəlib dedi: Ey Muhammed, nə qədər yaşayırsan yaşa, axırda öləcəksən. Kimi sevirsən sev, axırda ondan ayrılacaqsan və nə əməl edirsən et, onun əvəzini alacaqsan. Bil ki, müminin şərəfi gecə namazını qılmasında, izzəti isə insanlara möhtac olmamasındadır. Qəflətdən qurtulmağın 9-cu yolu sədəqə verməkdir. Bu xüsusda da Peyğəmbər sallallahu aleyhi və sələm belə buyurmuşdur: Su odu söndürdüyü kimi, sədəqə də günahları silib aparır. Yenə bir hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm demişdir: Gizli verilən sədəqə Allahın qəzəbini soyudur. Qəflətdən qurtulmağın 10-cu yolu nafilə oruzlarını tutmaqdır. Rəvayət edilir ki, bir gün Usəmə radiyallahu anh Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəlib dedi: Ya Rasulullah, mən sənin Şaban ayında çox oruz tutduğun qədər başqa aylarda da çox oruz tutduğunu görmürəm. Rasulullah sallallahu aleyhi və sələm ona belə cavab verdi: İnsanların çoxu Ramazanla Rəcəb ayları arasındakı bu aydan qafildilər. Bu ayda əməllər aləmlərin Rəbbinə tərəf yüksəlir. Və mən istəyirəm ki, mən oruzlu ikən əməlim Allaha tərəf yüksəlsin. Digər bir hədisdə də Peyğəmbər sallallahu aleyhi və sələm demişdir: Səbir ayını, yəni Ramazan ayını, üstəlik də hər ayın 3 gününü oruz tutmaq qəlbdəki kin-küdurəti silib aparır. Qəflətdən qurtulmağın 11-ci yolu Allahdan qorxmaqdır. Bu xüsusda uca Allah buyurur: Ey iman gətirənlər, Allahdan qorxun və doğru söz danışın ki, O sizin əməllərinizi islah etsin və günahlarınızı bağışlasın. Kim Allaha və onun Rəsuluna itaat etsə, böyük uğur qazanır. Qəflətdən qurtulmağın 12-ci yolu fani dünyaya könül bağlamamaqdır.
Bu xüsusda Əl-Hədid surəsinin 20-ci ayəsində belə buyurulur. Bilin ki, dünya həyatı oyun və əyləncə, bəzək düzək, bir-birinizin yanında öyünmək, var dövləti və oğul uşağı çoxaltmaq istəyindən ibarətdir. Bu elə bir yağışa bənzir ki, ondan əmələ gələn bitki əkinçiləri heyran edir. Sonra o quruyur və sən onun sap-sarı olduğunu görürsən. Sonra isə o çör-çöpə dönür. Kimisini axirətdə şiddətli əzab, kimisini də Allahdan bağışlanma və razılıq gözləyir. Dünya həyatı isə aldadıcı ləzzətdən başqa bir şey deyildir. Həmsinin Peyğəmbər sallallahu aleyhi və səlləm bu xüsusda demişdir. Kimin məqsədi axirəti qazanmaq olarsa, Allah onun varını qəlbinə yerləşdirər. O hər şeyə qani olar. Onun işlərini avand edər və qədərinə yazılmış dünya malı ram edilmiş halda gəlib onu tapar. Kimin də məqsədi dünyanı qazanmaq olarsa, Allah onun kasıblığını gözləri arasına gətirər, işlərini dolaşığa salar və dünya malından da yalnız qədərinə yazılmış olanı əldə edər. Başqa bir hədisdə Peyğəmbər s.ə.v. demişdir, əgər bu dünyanın Allah yanında ağcaqanadın qanadı qədər dəyəri olsaydı, orada kafirə bir içim su belə verilməzdi. Digər bir hədisdə Peyğəmbər s.ə.v. demişdir, Adəm övladı, var dövlətim deyir. Ey insan, məyər sənin var dövlətin yalnız yeyib həzm etdiyindən, geyib köhnətdiyindən və bir də sədəqə verib özün üçün yığdıqlarından ibarət deyilmi? Yenə bir rivayətdə xəbər verilir ki, bir gün Rasulullah sallallahu aleyhi və səlləm sahabələri ilə birlikdə bir kənd bazarından keçərkən yerdə ölü bir çəpiş görür və əyilib onun qulağından tutub deyir, hansı biriniz bir dirhəm verib bu çəpişə var? Sahabələr deyir, ya Rasulullah, havayı versələr belə o bizə lazım deyil, biz onu nəyə istifadə edəcəyik ki? Rasulullah sallallahu aleyhi ve sellem bir də soruşur. Sahabələr deyir, yox ya Rasulullah, vallahi hiç istəmirik. Əgər bu çəpiş diri olsaydı, o qüsurlu hesab olunardı. Çünki o əsəkdir. Yəni, qulaqları olduqca qısadır. Üstəlik də ölüdür. Onda Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, vallahi, bu dünya Allah yanında bu çəpişin sizin üçün dəyərsiz olduğundan daha dəyərsizdir. Qəflətdən qurtulmağın 13-cü yolu ölümü tez-tez xatırlamaqdır. Rəvayət edilir ki, bir gün Peyğəmbər s.ə.v. sahabəsi onun yanına gəlib soruşur. Hansı mömin, möminlərin ən ağıllısı sayılır, ya Rasulullah? Peyğəmbər s.ə.v. buyurur. Ölümü tez-tez yada salanı və ölümdən sonraki həyata tədarük görəni. Məhz onlar ağıl sahibləridir. Digər hədisdə də Peyğəmbər s.ə.v. demişdir. Bütün ləzzətlərə son qoyan ölümü tez-tez yada salın. Ölümü yada salan elə bir insan yoxdur ki, o sıxıntı içində olmuş olsun və bu xatırlama onu bu sıxıntıdan qurtarmış olmasın. Eləcə də xoş güzaran içində olmuş olsun və bu xatırlama dünyanı onun başına dar eləməsin. Hədisdən aydın başa düşülür ki, ölümü xatırlamaq adamı nə var dövləti artdıqda həddini aşmağa, nə də bu var dövlət azaldıqda Allaha qarşı nankorluq etməyə qoymur. Və nəhayət, qəflətdən qurtulmağın 14-cü yolu qəbir həyatını xatırlamaqdır. Bu xüsusda bizim Bərzax Həyatı adlı ayrıca bir xütbəmiz var. YouTube-da onu tapıb dinləyə bilərsiniz. Qısaca onu deyə bilərik ki, günahkarların qəbirdə necə əzab çəkdiyini bilən adam daim haqqı axtarar və qafillərdən olmaz. Allahdan istəyimiz budur ki, Allah subhanahu teala bizə haqqı haqq olaraq göstərsin və bizi haqq yola yönətsin, həmsinin batili batil olaraq bizə göstərsin və bizi ondan uzaq eləsin. Subhanək Allahumma və bihəmdik, əşhədu ən lə iləhə illə ənd, əstəğfiruka və atubu iləyik.